Və aleykum əssəlam və rəhmətullahi və bərəkatuh. Bir qardaş Əli radiyallahu anhudan nəql olunmuş elm və mal arasında olan fərqi ilə əlaqəli əsər barədə soruşur. Yəni, o əsərin necəliyi. Bəli, belə bir əsər var Əli radiyallahu anhudan onun sözü olaraq nəql olunmuş bir əsərdir və həmin əsərdə sahabə elm ilə mal arasında bəzi fərqləri qeyd edir və bu əsəri bəzi alimlər öz kitablarında qeyd ediblər. Onlardan da birisi İbn-i Qeyyim rahimahullahdır. Səhv etmirəmsə, Miftah Dar-i Səadə kitabında və orada Əli radiyallahu anhunun qeyd elədiyi o mal və elm arasındakı fərqlərin üzərinə İbn-i Qeyyim rahimahullah özü də onlarla fərq qeyd edib, əlavə edir və o fərqlərdən əsası olaraq bunu deyirlər ki, ümumiyyətlə, mal, daha doğrusu elm peyğəmbərlərin mirasıdır. Necə ki, hədisdə gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, peyğəmbərlər özlərindən sonra dinar, dirhəm olaraq miras buraxmazlar. Onların mirasları elmdir və alimlər də peyğəmbərlərin varislərdirlər. Yəni, elm peyğəmbərlərin, rasulların, nəbilərin mirasıdır. Amma mal isə padşahların, sultanların mirasıdır. Həmçinin deyiblər ki, elm elə bir şeydir ki, elm xərcləndikcə çoxalır. Mal isə tam əksinə xərcləndikcə azalır. Həmçinin deyiblər ki, elm sahibinin dostu çox olur. Mal sahibinin isə düşməni. Həmçinin deyiblər ki, elm elə bir şeydir ki, daima qəlbi yumşaldır. Mal isə elə bir şeydir ki, o qəlbi istər-istəməz daşlandırır. Həmçinin elm elə bir şeydir ki, elm səni qoruyur. Yəni, elmin sayəsində sən qorunmuş olursan, şübhələrdən, şəhvətlərdən və s. Mal isə elə bir şeydir ki, sən onu qoruyursan. Həmçinin deyiblər ki, elm hakimdir mal üzərində. Mal isə elmə nisbətdə məhkumdur. Yəni, mal üzərində elm hökm verir. Adi zəkat məsələlərini götürsək, miras məsələlərini götürsək, yəni bu hesablamalar, bütün bunlar hamısı elm üzərində olur. Yəni, elm mala hökm edir. Mal isə elmin qabağında məhkum vəziyyətdədir. Və bu, bəzi fərqlərdir və orada əlavə başqa fərqlər də qeyd ediblər. Qısa olaraq xatırladıqlarım bunlardır və doğrusunu Allah bilir.